Xaçmaz rayonunda yaşayan vətən müharibəsi qazisi Ayaz Nəcəfov həyatını itirib. Son xəbər az bildirir ki, bu barədə Xaçmaz rayon icra hakimiyyətinin vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə iş şöbəsinin müdiri Vüqar Fərzəliyev məlumat verib. O qeyd edib ki, qazimiz Bakıda Topçubaşov adına Elmi Cərrahiyyə Mərkəzində əməliyyat olunarkən dünyasını dəyişib. Ayaz Nəcəfovun nəşi yaşadığı Xaspoladoba kəndinə gətirilib. O, sabah dəfn ediləcək. Məlumat üçün onu da qeyd edək ki, Ayaz Nəcəfov Şuşa istiqamətində gedən döyüşlərdə ağır yaralanmışdı. Allah rəhmət eləsin.